Gizli kapı değil, o tendirhanaydı o vaxtı. Tendir, sacda çörek pişirirdik. Bilmirəm, o içerisinde, səhv eləmirəmsə, hamam var idi. İndi bunlar ne eləyib, bilmirəm. Yok, o hamam burada durur, değil burada şey. Ha, burada, ha, ay sonra, burada. Sən vanna zat vardı o vaxtı. Ha, ha, var idi, var idi. Ha, bir geri, bir geri. Ha, onu bilmirəm, sıklas zat olub da yəqin eləsin. Qoy, bir de baxım, görüm, çəkim. Buna baxdıq bir de. Şurasan, şurasan. Ha, bu sklas zat kimi böyle bir şey var idi. Kimmişsə elimli adammış, o uğraş. Sklas kimi nəsə belə bir şey idi. Bu vaxtı... Gör nə kitablar oxur, ya? Ha, bu hamam var idi, vanlanı belə bir əmkan. Məşhur roman müəlliflərin əsərini oxur, ya? Ya, bu da büyük kitaba bax. Oluyor da məşhur müəllifində, Aleksandr şey. Onlar tanımış. Şərəfsiz uğraşdı da, şərəfsiz. Pus, pus, bu, peret. Bu başı, sevsə. Evet. Tuvalet elə həminki yerdədir. Dəyişiklik bir dənə evin arxasındadır, oranı dikiblər. Vətənpərvərlik kitabları oxuyulmuş, hep qurumsaq çoxdaşı. Çolan dəmir dümür yığıblar, ya bura. Burada elə var idi, o qədər də yox. Pləkən də var idi, bu pləkən. Öyle gələk buradan girirdik də bəyəm. Yox, oranı da çəkmək lazım idi, onsun dedim oradan girək. De bu pləkəni ot basıb. Ama bak o hissəni sonradan dikib düzəldi. Düzəldi. Minaxtaran dala düşübdü. Ha, buranı axtarışı. Ha, bu da rəhmətli Çıraqçılı məhəlləsiydi da. Bir çay içib, fırlana şehitlerin yanına. Oradan baktın yola, yol yok idi oradan. Bakma. Çətin olar o şey. Gedək onda buradan. Harda? Buradan kəsə bir yol var. Sən baxaq buradan.